Yəni belə çıxır ki, Cənub dövlətinin Ermənistanla 500 milyon dollar dəyərində məxfi silah sövdələşməsi imzaladığına dair elə İranın bəzi media orqanlarına yayılan məlumatlar da fake yox, həqiqət imiş. Birincisi, bu silahlar onlara kömək etməyəcək. İkincisi, bu təhlükəlidir. Və mənim vəzifəm onları xəbərdarlıq etmək, həmçinin onların arxasında duran və onları manipulyasiya edənlərə xəbərdarlıq etməkdir ki, bu həqiqətən təhlükəlidir və onlar mənim dediklərimə qulaq asmalıdırlar. Çünki bilirlər ki, sözlərimə qulaq asmalıdırlar. Mənim tövsiyəm budur. Bundan başqa, Ermənistan qlobal qarşı durma üçün digər bir namizəd ola bilər. Təəssüf ki, bizim sərhədlərimizə yaxın bu hallar da mövcuddur. Beləliklə, bunlardan Qərblə Rusiya arasında qlobal qarşı durma üçün istifadə oluna bilər və əgər bu onlar üçün ən yaxşı ssenaridirsə, qərar onlarındır. Ancaq bu fəlakət ola bilər. Başqa sözlə, əgər regionu barıt çəlləyinə çevirmək elə sənin də marağındadırsa, İran, bil ki, bundan əziyyət çəkən hər kəs olacaq, hər kəs. O cümlədən də sən. Və elə hadisələr də Amerika Birləşmiş Ştatları, Avropa ölkələri, regionda isə Ermənistan və İranın əli ilə qurulan oyunlar da məhz buna doğru aparır. Çünki Azərbaycan da bugün məhz müharibəyə yönəlik oyunlara heç bir halda gözləmə mövqeyində qalmayacaq. Bunu belə də bilin.